Binəqədi rayonunda Xocalı soyqırımının 29-cu il dövlümünə hər il olunmuş 613 can adlağacək mərasisi keçirildi. Belə ki, aksiya Xocalı soyqırımı qurbanlarının xatirəsinə ehtiram əlaməti olaraq Heydər Əliyev fondunun dəstəyi, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin və Binəqədi İcra Hakimiyyətinin birgə təşkilatçılığı ilə Xocalı qəsəbəsində ölkədə tətbiq olunan karantin rejimi qaydalarına uyğun şəkildə təşkil olundu. Tədbirdə Binəqədi rayon icra hakimiyyətinin başçısı İlxan Allahverdiyev, aparatın şöbə müdirləri, millət vəkilləri, hüquq mühafizə orqanlarının nümayəndələri və Yeni Azər Azərbaycan partiyasının Binəqədi rayon təşkilatının rəhbərliyi iştirak etdi. Ümumilikdə Xocalı soyqırımı qurbanlarının xatirəsinə xitabən 613 ədəd ağac əkildi. Əkilən ağacların suvarılması, ağacların hər zaman yaşıl qalması və torpağın münbit olması fasiləsiz təmin ediləcək.